Ət-Tur Dağ Suresi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə Vəttur And olsun dağa Və kitabin məstur And olsun yazılmış kitaba Fî raqqin mənşur Nazik dəri üzərində olan kitaba Vəl-beytil mə'muri vəs-səqfil mərfu'i vəl-bəhril məscur And olsun beytül məmura And olsun yüksək tavana And olsun alovlanan dənizə İnne azabe rabbike levaqi' Rəbbinin əzabı hökmən vaqe olacaqdır. Mə ləhu min dafi' Heç nə onun qarşısını ala bilməz. Yevme temurus semâ'u mevrâ O gün göy şiddətlə sarsılacaq. Və təsirul cibâlu seyrâ Dağlar da hərəkətə gələcəkdir. فَوَيْلٌ يَوْمَئِذٍ لِّلْمُكَذِّبِينَ O gün vay halına haqqı yalan sayanların. اَلَّذ۪ينَ هُمْ ف۪ي خَوْضٍ يَلْعَبُونَ O kəslər ki, yalan bataqlığında əylənirlər. يَوْمَ يُدَعُّونَ اِلَى نَارِ جَهَنَّمَ دَعَى O gün onlar amansızcasına sürdülərək cəhənnəm oduna atılacaqlar. Hədihin nərulləti kuntum bihə tükəddibun. Onlara deyiləcək, bu sizin yalan saydığınız cəhənnəm odudur. Əfəsihrun hədə əm əntum lə tübsirun. Bəlkə bu da sehirdir. Siz görmürsünüz. İsləuha fəsbiru, əv la təsbiru səvəun aləykum, innəmə tüczəvnə mə kuntum tə'məlun. Yanın orada. Dözsəniz də, dözməsəniz də sizin üçün eynidir. Sizə ancaq etdiyiniz əməllərin cəzası verilir. İnnel muttaqin fi cennatin ve naim Şübhəsiz ki müttəqilər cənnət bağlarında və nemət içində yaşayacaqlar. Fakihin bima ataahum rabbuhum ve waqahum rabbuhum azabal cehim Rəbbinin onlara bəxş etdiyinə sevinəcəklər. Rəbbi onları Cəhənnəm əzabından xilas etmişdir. Kulu vəşrəbu həniən bimə kuntum tə'məlun. Onlara deyiləcək, xeyrxah əməllərinizin əvəzi olaraq, nuş canlıqla yeyin, için. Muttəkiinə alə sürrin məsfufətin və zəvvəcnəhum bihurin ayin. Onlar səflərlə salınmış mütəkkələrə dirsəklənəcəklər. Biz onları iri qara gözlü hurilərlə evləndirəcəyik. وَالَّذِينَ آمَنُوا وَاتَّبَعَتْهُمْ ذُرِّيَّتُهُمْ بِإِيمَانٍ أَلْحَقْنَا وَاتَّبَعَتْهُمْ ذُرِّيَّتُهُمْ بِإِيمَانٍ أَلْحَقْنَا بِهِمْ ذُرِّيَّتَهُمْ وَمَا أَلَتْنَاهُمْ مِنْ عَمَلِهِمْ مِنْ شَيْءٍ كُلُّ امْرِئٍ بِمَا كَسَبَ رَهِينٌ Möminlərin imanda onların arxasınca gedən nəsillərini də cənnətdə özlərinə qovuşduracağıq. Onların əməllərindən heç bir şey əskiltməyəcəyik. Hər kəs qazandığının girovudur. وَأَمْدَدْنَاهُمْ بِفَاكِهَةٍ وَلَحْمٍ مِّمَّا يَشْتَهُونَ
Onlara istədikləri meyvədən və ətdən bol-bol verəcəyik. Yətənəzəunə fiyhə kəsən lə ləğun fiyhə və lə tə'fim. Onlar orada bir-birinə şərab dolu badə uzadacaqlar. Bu şərab onları nə boşboğazlığa, nə də günaha təhrik edər. وَيَطُوفُ عَلَيْهِمْ غِلْمَانٌ لَهُمْ كَأَنَّهُمْ لُؤْلُؤٌ مَكْنُونَ Onların ətrafında xidmətlərinə verilmiş, qorunub saxlanılan mirvarı kimi yeni yetmə oğlanlar dolanacaqlar. وَأَقْبَلَ بَعْضُهُمْ عَلَى بَعْضٍ يَتَسَاءَلُونَ Onlar bir-birinə üz tutub soruşacaqlar. قَالُوا إِنَّا كُنَّا قَبْلُ فِي أَهْلِنَا مُشْرِقِينَ Onlar deyəcəklər, biz əvvəllər ailəmiz içində olarkən Allahdan qorxurduq. فَمَنَّ اللَّهُ عَلَيْنَا وَوَقَانَا عَذَابَ السَّمُومِ Allah da bizə mərhəmət göstərdi və bizi qızmar yel əzabından qorudu. İnna kunna min qabl nad'uhu innahu huval barrur rahim Biz əvvəllər ona dua edirdik. Həqiqətən o yaxşılıq edəndir. Rəhimlidir. Fədəkkir fəmə əntə bi ni'məti rabbikə bi kahinin və la məcnun Onlara xatırlat. Sən öz Rəbbinin neyməti sayəsində nə kahinsən, nə də dəli. Əm yəqulunə şairun nətərabbəsu bihi reybəlmənun. Yoxsa onlar, o bir şairdir, biz onun ölümünü gözləyirik deyirlər. Qul tərabbəsu fə inni məəkum minəl mütərabbisin. De ki, gözləyin. Mən də sizinlə birlikdə gözləyənlərdənəm. Əm təmuruhum əhləmuhum bihəzə əmhum qavmun tağun. Yoxsa onların ağılları bunu onlara əmr edir, yaxud onlar azğın adamlardır. Əm yəqulunə təqavvələhu bəllə yu'minun. Yoxsa onlar, bunu özündən uydurdun deyirlər. Xeyr, onlar iman gətirmirlər. Fəliyətü bi hədithin mitlihi in kənu sadiqin. Əgər doğru söyləyirlərsə, qoy ona bənzər bir kəlam gətirsinlər. Əm xuliqu min qayri şeyin əm humul xaliqun. Bəlkə onlar öz-özünə yaranıblar, yaxud onlar yaradanlardır. Əm xaləqüs-səməvəti vəl-ərdə bəllə yuqinun. Yoxsa onlar göyləri və yeri yaradıblar. Xeyr, onlar qətiyyən inanmırlar. Əm əndəhum xəzəin rəbbikə əm humul müsəyitirun. Yoxsa sənin Rəbbinin xəzinələri onlardadır? Yaxud onlar hökm sahibidirlər? Əm ləhum sülləmun yəstəmiunə fiyh, fəliyəti müstəmiuhum bisultanin mubin. Yoxsa onların üstünə çıxıb mələklərin söhbətlərini dinlədikləri bir nərdivanı vardır. Onda qoy onların mələkləri dinləyənləri anlaşıqlı bir dəlil gətirsinlər. Əm ləhul bənətü və ləkumul bənun. Yoxsa qızlar onun, oğlanlar isə sizindir. Əm təsəluhum əcran fəhum min məğramin müthqalun. Yoxsa sən onlardan bir mükafat istəyirsən və onlar da borclu qaldıqlarına görə ağır yük altındadılar.
Əm indəhumul qaybu fəhum yəktubun. Yoxsa onlar qeybi bilir və onu yazırlar. Əm yuridunə keydə fəlləzinə kəfəruhumul məkidun. Yoxsa bir hilə qurmaq istəyirlər. Amma kafirlər özləri o hilənin qurbanı olacaqlar. Əm ləhum iləhun qayrullah, subhanallahi əmmə yüşrikun. Yoxsa onların Allahdan başqa bir məbudu var. Allah onların qoşduqları şəriklərdən uzaqdır. وَاِنْ يَرَوْ كِسْفًا مِنَ السَّمَاءِ سَاقِطًا يَقُولُوا سَحَابٌ مَرْكُومٌ Əgər onlar göy parçalarının düşdüyünü görsələr, bulut topasıdır deyərlər. فَذَرْهُمْ حَتَّى يُلَاقُوا يَوْمَهُمُ الَّذ۪ي ف۪يهِ يُصْعَقُونَ Sən onları sarsılacaqları günə qovuşana qədər tərk et. يَوْمَ لَا يُغْنِي عَنْهُمْ كَيْدُهُمْ شَيْئًا وَلَا هُمْ يُنْصَرُونَ O gün hilələri onlara heç bir fayda verməyəcək və onlara kömək göstərilməyəcəkdir. وَإِنَّ لِلَّذ۪ينَ ظَلَمُوا عَذَابًا دُونَ ذَٰلِكَ وَلَاكِنَّ أَكْثَرَهُمْ لَا يَعْلَمُونَ Həqiqətən zalimlar üçün bundan başqa əzab da hazırlanmışdır. Lakin onların çoxu bunu bilmir. وَاصْبِرْ لِحُكْمِ رَبِّكَ فَإِنَّكَ بِأَعْيُنِنَا وَسَبِّحْ بِحَمْدِ رَبِّكَ حِينَ تَقُومُ Sən öz Rəbbinin hökmünə səbr et. Həqiqətən sən bizim gözlərimiz önündəsən. Yuxudan qalxdıqda Rəbbini həmd ilə zikr et. وَمِنَ اللَّيْلِ فَسَبِّحْهُ وَإِدْبَارَ النُّجُومِ Gecənin bir vaxtında, bir də ulduzlar batandan sonra onun şəninə təriflərdir.